Təəccüb eləyirəm o insana ki, qəm qüssənin içərisindədir, əli hər yerdən üzülüb, amma bu zikr eləmir. La ilahə illa əntə, subhanəkə, inni kuntu minəz zalimin. O insan ki deyir, bitdim, Allah bitdin deməsə bitməz. Allah bitdi deməsə o iş bitməz. O adam ki deyir, batdım, Allah batdın deməsə batmaz. Sənin çətinliyin nə boydadır ki? Sənin qəm qüssən nə boydadır ki? Allah sənə də nə edər? Nicat verər. Gəl bu gecə də bu zikri bir yerdə deyək. La ilahə illa əntə subhanəkə inni kuntu minəz zalimin. İlah və Rəbbim, bu ayənin vasitəsilə içimizdəki qəmlərlə, dərdlərlə, kədərlərlə İlah və Rəbbim sənə pənah gətirik, bizim hamımıza nicat verginə.